Əziz izləyicilər, əla bir möhtəşəm mənzilimiz satışa çıxıb. Dəyərli dostlar, Xırdalan şəhərində əsas prospekt yol kənarında Köhnə Qafqaz indiki Mühəndislik Universitetinin yaxınlığında ümumi sahəsi 55 kvadrat təşkil edir. Orta mənzildir. Yeni tikili 9 mərtəbəli binanın 7-ci mərtəbəsində kupçalıdır. Ən əsası kupça əldədir. Sürətli lifti və yeraltı dayanacağı var, əziz dostlar. Burada mətbəx hissəsi düzəldilib. Mətbəx olan hissələr stil döşəmədir. Şəxsi təmiri olunmuş bir mənzildir. Yüksək keyfiyyətli materiallardan istifadə olunub təmir zamanı. Lüstr və pərdələr asılıb. Ümumi sahəsi 55 kvadrat iki otağa düzəlmədir. Əla yerdə yerləşir. Xırdalanın ən yaxşı sakit yerində ərazi olaraq evin əsas yol qapısından girişdə belə bir dəhliz hissəsi, metall olan hissələr isti döşəmədir. Sağ tərəfdə ümumi sanuzeli bütün aksesuarlarla təmin olunub. Əziz dostlar, duş kabinlə quraşdırılıb. Burada isə yataq otağıdır. Rahatlıqla alıb 450 manata kirayə verə bilərsiniz. Otağın ölçüsü yaxşıdır, rahatlıqla mebel dəsti yerləşir. Panorama birbaşa Ceyranbatan gölünədir. Təzə yolda buradan salınır, dəyərli dostlar, dairəvi yol. Marşrut düz evin yaxınlığından keçir, əziz dostlar. Görürsünüz, marşrut tam evin yaxınlığından keçir. Kombi sistemi ilə təchiz olunub. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Kupçalıdır, çox əla qiymətə təklif olunur. Ətraflı nömrə ilə əlaqə saxlayın. Bu günlük bu qədər.